Müdafiə Nazirliyi Azərbaycan, Türkiyə və Gürcüstan ordusunun bir sıra məsələlərdə razılaşma əldə etməsinin Dağlıq Qarabağ probleminin həllinə nə dərəcədə təsir edə biləcəyini aydınlıq gətirib. Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi Ramiz Nəcafovun ANS-ə verdiyi eksklüziv açıqlamaya görə 3 ordu Cənubi Qafqazda sabitliyin, təhlükəsizliyin qarantı olacaq. Hər hansı bir digər qüvvə bu Cənubi Qafqaz bölgəsində tutaq ki, sabitliyin pozulmasına cəhdləri olsa, planları olsa, o ilk növbədə düşünəcək ki, burada 3 ölkə strateji əməkdaşlıq həyata keçirir. Onların silahlı qüvvələri birlikdədirlər. Azərbaycan, Gürcüstan, Türkiyə formatında belə bir ayrıca bir təlimin təşkil edilməsi biz düşünürük ki, ümumiyyətlə bu regionda sabitliyin təmin edilməsi üçün region problemlərinin əgər elə bir məqam ortaya çıxsa operativ şəkildə aradan qaldırılması və ya da həll edilməsi üçün çox böyük faydası olacaqdır.